Spoiler var, spoiler var, spoiler var, spoiler var. Diyesen videoda spoiler var. YouTube'da Çılgın Sinif adlı serial çıkıp, cover'ı görende sevindim. Dedim ki, aa ne yakışı, bizimkiler Netflix'e serial çekiyor. Sonra emin oldum ki bu sadece cover'dı. Tesevvür edin, birinci bölümü şerh etmeye için ben neçe dene Türk mektepler hakkında seriallara baktım. Pis oldum. Neye göre pis oldum bunu birazdan öğreneceksiniz. Başlayaq. Serial söze bakmayan müəllimlerin başına oynayan çılgın mektepler hakkındadır. Ya bu uşaqlar vitaminsizdir ya da filmi renklendiren insanları belə görür. Oxumaq bizim için farklı mənalar daşıyır. Ders oxumaq, mahnı oxumaq, qiymət oxumaq. Steve Jobs halbuki universitet oxumayıb. Steve Jobs məktəbi qutarandan sonra Reed College'ını qəbul olur. Amma bahalı olduğuna görə də bıraxmalı olur. Bu demək deyil ki, o məktəbdə də oxumağa qarşıydı. Biz bu qaydalarla razılaşmayanlarıq. Oxumaq istəmirsiniz, oxumayın da müəllimlərə niyə əzab verirsiniz? Müəllim demişkən, hansı müəllim belə giyinir? Nəysə, birazdan yanğın xəbəri çıxır. Məktəbdə yanğın var, hamı çıxışa, hamı çıxışa. Onlarda yanğın. Okulumuz yanıyor. Arkadaşlarımıza yardım etmemiz lazım. Bizde yangın. Operatörü kimdir burada? Bu uşaq niye yerdədir? Bu xaos nəyə görə yarandı anlamıram. Bir dənə də olsun tüstü yoxdur ortada. Gördüyünüz kadrlar pis yedili serialındandır. Orada da hər şey yangından başlayır. Hətta şagirdlərin formaları belə eynidir. Təsadüf. Bütün məktəbi qorxudandan sonra bizim cool məktəblərin, oy özür istəyirəm, çılğın sinifin zəfər yürüyüşünü izləyirik. Bu qız hardan peyda oldu? Buradan bura necə teleport oldu? Yaxşı, uşaqlar keçəndə niyə kameraya baxırlar? Şagirdlərlə tanış olduq, keçdik müəllimlərə. Bu otaqda 5 dənə müəllim var. Hamısı uşaqlardan narazıdır bundan başqa. Vallahi, əslində çox yaxşı uşaqlardılar. Ona görə yanğın siqnalından sonra onları tək qoyub qaçdın? Bir iPad-ı balda, əli qolu bağlı saxlayıblar. Yaxşı ki, Yasemin xanım maraqlandı. Yaxşı ki, bu niyə belə danışır? Kimə səslənir? Çinində olan mələyə? Çılğın sinifin öhdəsindən gəlmək üçün məktəbə çılğın müəllimə çağırıblar. Direktor lazım idi. Birincisi salam. Məktəbə belə formayla gəlmək olmaz. Bildimi, sənə nə? Ümumiyyətlə, bu felşirin burada nə işi var? Reseptiv yaz da sən. Bufet işlədirsən, get malı sat da. Müəllimlər otağına gedərkən çılğın şagird qıza söz atır. Qaqaş hara baxır, gözləri ilə nəyi skan eləyir orada? Mən Akif. Bu məktəbdə çox uşa özüm baxıram. Sən birinci sinifdə şalvarına batırmışdın. O Akif. Məncə dialoqların üzərində daha yaxşı işləməli idilər. Zəng vurulub axı. Necə yəni vurulub? Yaxşıdır. Kim yaxşıdır? Zəng. Seriala ara sıra soyuq zarafatlar qatmaq üçün belə bir personajdan istifadə edirlər. Uşaq hər dəfə zarafat edəndən sonra müəllim onun qulağından vurub harasa aparır. Bunu bir dəfə elədiniz, iki dəfə elədiniz, üç dəfə elədiniz, day başa düşdüyü də birinci bölümdə niyə bu personaja bu qədər fokuslanırsınız? Bu arada müəllim bunun qulağını vurub hər dəfə hara aparır, neynir, bəlli deyil. Heç kimə heç nə demədən otağa Terminator kimi daxil olun yeni müəllimə hamını təəccübləndirir. Qapını döyməmiş, niyə çəkirsən? Bir. Bu qapı onsuz da açıq idi. Üzr istəyirəm, onlar içəri keçim. İki. Siz özünüz məni bura çağırmışsınız. Serialda dinamika yoxdur. Dialoglar o qədər zəifdir ki, bu boşluqları, yəni xronometrajı, pauzalarla doldurmaq istəyiblər. Məncə insan vaxtını boşa xərcləməlidir. Yəni hər saniyənin qədri var. Üç. Konuşsana! Ne bir şey söylemiyorsun? Ben uşaq değilim. Her şey bir qırağı. Bu müəllimə niyə sayla danışır? Buyurun. 5. Keç görün. Bu ne danışıqdır? Müasir olmaq, mədəniyyətsiz olmaq demək deyil ki. Nə müəllimsiz? Sizsin ədəbiyyat müəllimi? Səndən musiqi müəllimi ola bilir, məndən ədəbiyyat müəllimi olmur. Yaxşı, hardan bildi ki bu musiqi müəllimidir? Qapıdan indi çıxmışsınız, aranızda başqa dialoq olmayıb. Məktəbə afət gəl, pazı-pazdan çağırın. Belə müəllimlər olur, bunlar məktəbdə yox, elə bir çayxanadadır. Bir dənə çay dəstgahı çatışmır. Pazı-pazdan çıxardırlar, altı qoşa! Çay dediyi çay da gəldi, gəlməz olaydı. Aa, nə sihər baskından sonra? Pauzalar getdikcə saqqız kimi uzanır. Məktəbdə nəsə? Qardaş, yaxşı, pulunuz yoxdur, çox şey göstərə bilmirsiniz. Danışmaq da pullandı. Səssizlik var. Personajdan sözləri elə bir kəlbətinlə çıxardırlar. Siz darıxmayasınız deyə mən bütün pauzaları indən sonra yığışdıracam. Onların eləmədiyi yaxşılığı mən eləyəcəm.
Məncə bu müəllim məktəbə bir ləkədir. Gah deyir pazı pazdan çıxardırlar, gah deyir məktəbə ləkədir. Nədir sənin dərdin? Afət siniflə tanış olmağa gəlir. Nəhayət bizim çılğın sinif nəsə etdi. 6. Plan qurursuzsa. Hələ də sayır, əla. Hələ də sayır. 8. Gələn dəfə yuxarısı yox. Kislata qoyun. Növbəti səfər uşağın məktəbə gəlməyə üzü də olmasın. Tualetə getmək istəsəniz belə icazə alırsınız. Zibil tullamaq üçün belə icazə almağınıza ehtiyac yoxdur. Yeni çılğın müəlliməmiz bütün qadağaları aradan qaldırır. SMS gəldi. Açın, cavab verin, qoyun cibinizə. Türklərin not dəftəri adlı serialı var. Orada da sinifə yeni gələn müəllim eynisini eləyir. Şimdi her istediğimizi yapabilir miyiz? Hatta hemen müəllim de edebiyat müəllimidir. Yeni edebiyat öğretmeniz. Hatta o da danışmağa başlayanda sayla danışır. 1. Sınavlarda bildiklerinizi değil fikirlerinizi sorarım. 2. Burada gizli bir şey yapmıyoruz. Bu yüzden evet, girerken kapıyı çalmanıza gerek yok. Tesadüf. Buyurun. Gidin. Bunlar niyə gəldi, niyə getdi, başa düşə bilmirəm. Ümumiyyətlə, sinifi niyə boş qoyursunuz? Bu uşaqlar niyə müəllimsiz qalmalıdır? Biz stereotiplərə qarşıyıq. Bəli, mən gedim baxım nə baş verir. Çox zor yola verdiyə, biz stereotiplərə qarşıyıq. Bəli, mən gedim görüm orada nə baş verir. Bu qrup stereotiplərə qarşı deyildi ki. Nəyə qarşıyıq? Stereotiplərə qarşı. Stereotiplərə qarşı? Mən də qarşıyam. Ay, yaxşı yazmışdı Səlim. Sən deməmişdin bacımdan uzaq dur. Nə oldu birdən-birə? Kanallar niyə dəyişdi? Müəllimlər necə bacı söhbətinə keçdi? Sənə demədim mənim bacımdan uzaq dur. Səs niyə belə çıxır? Sənə demədim mənim bacımdan uzaq dur. Mikrofonda problem var, yenə. Həm PlayStation gətirəcək. Nə deyirsən də, PlayStation fanısın sən də. PlayStation? Xanım niyə belə danışır? Yəni deyim ki, danışa bilmir, yox, danışa bilir. Özünü bir şey bilir. Ona qəşəyin başa salmaq lazımdır. Bu dubl doğrudan da sizin üçün uğurludur. Nə PlayStation fanısın sən də. Yeni müəlliməyə görə şagirdlər iki yerə bölünür. Dəniz xanım, əgər o müəlliməyə bir şey eləsən, bundan əmin ol, qarşında məni görəcəksin. Baba, baba, baba. 11. Kişilik yüksək səslə danışmaq deyil, eşşəyin də səsi bərk çıxır. 12. Ağıllı insanlar geyiminə görə yox, ağlına və davranışına görə qiymətləndirilir. Xanım, yeriyən aforizm kitabı deyilədir. Serialın sonuna yaxın bir səhnədən bir bu keçidi verirlər. Hiss olunur ki, yetərincə material olmadığına görə axıra yaxın yola veriblər. Birinci bölümün sonunda biz Afəti anası ilə görürük. İşə düzəldim. Hər şey yaxşı olacaq. Görünür ki, xanım hansısa xəstəlikdən əziyyət çəkir. Burada da birinci bölüm bitir. Bu, məktəblərə aid Azərbaycanlı serialın birinci bölümüydü. Gəlin, indi sizi Türk seriallardakı məktəblərlə tanış edin. Silahla adam vurmaq, müəllimlə öpüşmək, narkotik, təcavüz etmək, moto ilə yarışmaq, polisə tutulmaq, avtobus qaçırtmaq. Və daha nələr, nələr. O sırada bizimkilər. Çılgınsın, man. Çılgın olan bunlar deyə bizimkilər yox. Bunların fonunda bizim uşaqlar mələkdir. Türklərin saysız hesabsız lise diziləri var. Liseyə oxumağa 14 yaşında gedirsən, 17-18 yaşında da məzun olursan. Bu yaşda uşaqlar necə belə şeylər yaşaya bilərlər? Yaxşı ki, bizim məktəblər bir-birini tapanca ilə vurmur, adam qaçırdmır, 17 yaşında evlənmir. Kərəmlə evlənmə qərarı aldıq. Harika haber. Müəllimli şagirdlə hamı söhüşlə danışmır. S***in gidin canım. S***in gidin, özürmü özür diləmiyorum. İrəlidə bizi nə gözləyir, bilmirəm. Amma birinci bölümdə problemlər çox idi. Oxşar mövzuda seriallar çəkilsə də bizdə də olmağı yaxşı bir şeydir. Amma daha keyfiyyətli olsun da, qardaş. Rəsmi danışığı yığışdırın, daha yaxşı ssenarist tapın və aktorlarla daha çox işləyin. Bunu paylaşan Film Akademiyasıdır. Siz aktor yetişdirirsiniz. Təbii ki, cəmaatın sizdən gözləntiləri daha yüksəkdir. Ümid edirəm gün gələcək və biz bu coveri təkcə YouTube-da yox, Netflix-də də görərik. Ki sözü gedən seriallardan biri də elə Netflix-ə gedir. Demək istədim odur ki, hər Netflix-ə çıxan serial da yəni bomba serial deyil. Nəysə. Bugünlük bu qədər. Sağ olun. 697. Kişisənsə özünü kişi kimi apar. 698. Videonu bəyəndinsə, like elə. 699. Kanala abunə ol.